Mənim adım Terezadır, Tereza Hamlindir. Mən Minnesota ştatı, Amerika danam. 2004-də köçmüşəm Bakıya. Əslində, biraz Lənkəranda da qalmışam və 4 ildə Qusarda da yaşamışam. Çox sevirəm Azərbaycanı. özüm Azərbaycanlı hiss edirəm. Bir padroqam var idi, onun atası burada işləyirdi, o burada boyuyub. Ondan tanış oldum universitetdə olanda və orada ingilis dili müəllim kimi oxuyurdum və o dedi ki, mənim atamın məktəbi var, gəl orada işlə. Onlar mənə bir dənə qoca Azərbaycanlı arvadın evinə qoydular, yerləşdilər və o heç bir ingiliscə bilmirdi, heç bir dənə söz. Və mən başladım, su istəyirdim, dedim ki, bu su dedim, mən dedim ki, su, belə oynandım çox şey. Amma sonra müəllimin yanında getdim biraz, sonra bir kurs var, orada getdim. Və indi də belə Azərbaycanların arasında yaşaya-yaşaya, çox neçə ildir öyrənmişəm. Bir neçə il mən ingilis dili müəllim kimi işlədim. Sözün düzü biraz ondan yorulmuşam ki, nəyisə. Və mən fikirləşdim ki, başqa nə ilə məşğul ola bilərəm, çünki mən buradan getmək istəmirdim. Və o vaxtı mən Qusarda yaşayırdım və dedim ki, fikirləşdim ki, bir dənə biznes açım, bu toxumaqla məşğul qadınlarla. Və ondan başladım, Qusardakı corab, belə milli corab toxuyurlar və indi də Bakıda yaşayıram və burada çox rayonlarla, xanımlarla işləyirəm, çalışıram. Onlar əl işlərindən gedim tapım və onun əl işlərindən düzəldim və satım başqa Amerikaya, Avropaya. Biraz müəssirləşdirmişik. Hamısının öz adı var, kim düzəldir, elə bir ki, xanımın adı qoyuram. Bu sərdə başlayanda dedi ki, corabdan pul qazamaq olar, nə bilim, burada kim onlara xoşa gələcək, belə-belə. Amma doğudan əl işləri o tərəflərə çox dəyər verirlər. Həm də, nə bilim, maraqlı bir şeydir, orada maraqlı bir xüsusi bir şey axtarırlar. Abratını qayıtmağa da fikrim olubdu bir neçə dəfə, amma hələ ki, burada bütün dostlarım, nə bilim, işim, ucu burada öyrəşmişəm və ona görə də orada ucu qayıtmaq istəmirəm əslində. Azərbaycanlı dostlarımız var? Azərbaycan dostlar əlbəttə ki, var. Olmazsa ucu çoxdan çıxmışdım. Mən bir çox şey xoşlayıram Azərbaycanlılar, çox ürək açıq insanlardır doğudan. Və elə bir ki, istəmirlər ki, sən tək olasan, tək hiss eləyəsən. Həmişə elə bir ki, mənim qayğısımı qalır, dostlarım deyir ki, gəl bizlə birlikdə yiyək, gəl, nə bilim, tək oturma, belə şeylər. Və həmişə ürəyi açıq, xüsusi mən rayonlara gedəndə corablar üçün. Bir az pul verirəm onların toxumaq üçün, amma nə bilim, nə qədər şeylər, kompot, mürəbbə, zat, hər şey verir. Deyirəm ki, day, o nə oldu? Sevirəm Azərbaycan yeməyi, amma deyə bilmərəm ki, bişirirəm, çünki biraz çətin məsələdir. Bizim Amerikada yemək, elə bir ki, təz bazar yeməkləri sevirik. Amma burada elə bir ki, əziyyət çəkməyə sevirsiniz və nə qədər əziyyət olur, o qədər də qəşəng çıxır yemək. Mən belə fikirləşirəm. Ən çox sevdiyim yemək plov. Mən plov sevirəm, dolqada sevirəm. İndi Amerikaya gidəndə də buranın yemək üçün darıxıram. Amerikada daha çox müstəqilliyə fikir verirlər. Misal üçün, ailədə hamı, elə ailədə olur ki, hamı öz üçün yemək bişirir, ya özü öz paltarı yiyir, belə-belə şeylər və ancaq öz planları qurur, özü edir. Amma burada elə bir ki, daha çox ailəvi kimi fikirləşirsiniz. Misal üçün, birlikdə necə eləyək, birlikdə, misal üçün, nəsə bir problem olanda, həmişə qaçırsınız ki, kömək eləməyə, ya misal üçün, maşınım da xarab olar. Amerikada adam tək gedər, amma burada elə bir ki, dostlarım qoymurdu ki, yox, mən də gəlim, kömək eləyim. Mən arzulayardım ki, Azərbaycanda daha qabağa getsin bütün sahələrdə, amma öz kimliyi, öz yaddan çıxartmasın. Ümid edirəm ki, daha bu gələcək illərdə daha çox inkişaf olsun bu Azərbaycanda. Və bütün insanlar üçün qabağa gedə bilsinlər həyatda.